Mən biraz həyəcanlandım, qorxdum. Dedim, nə baş verir, siz kimsiniz? Dedi ki, sizin oğlunuz narkotiklə məşğuldur. Mən dedim, ola bilməz. Mənim oğlum narkotik nədir bilmir, o sigaret belə çəkmir. Onlar mənə dedilər ki, sizin oğlunuz narkotik çəkmək yox, sizin oğlunuz onun satışından. Gəldim, qiyas mənə əyildi, pıçıldadı ki, ana, qorxma. Məni siyasətlə suçluyur, narkotiklə aparmaq istəyirlər. Onda bildim ki, hiss elədim ki, nəsə başqa məsələ var burada. Ailəyə də, qohum əqrabalara da təziklər var idi. Biz, məsəl üçün, mən mitinglərə gedirdim. Bir dəfə atası mitingə getmişdi. Ona görə atasının qohum əqrabalarını sıxışdırmışdılar. Sizin uşaqlarınızı həbs eləyə bilərik. Ona görə biz onlara dedik ki, çox xahiş edirik sizdən. Bizə görə sizin hüzurunuz pozulmasın, uşaqlarınıza nəsə olmasın, onsuz da bizim evladımız həbs olunub, ona hər pisliyə eləyiblər. O ki, qaldı hakimiyyət tərəfdən, hökumət tərəfdən bizə hələ də təziklər olunmaqdadır. Elə bu yaxınlarda qiyasın axırıncı apeliyasiya məhkəməsində qiyasın son sözünü hakim kəsdi. Atası orada durdu, etiraz elədi. Qiyas mikrofonu çıxaraqdan etiraz elədi. Bu, onlar üçün özlərinə onu təhqir saydılar. Yasamal rayonunda qiyasa iş açdılar. Ailəsi üçün də ailəyə nə lazım idi? Evladım mənim yanımda olardı. Mən bilərdim ki, oğlum səhər işinə gedir, ya dərsinə gedir, axşam evə gəlir. Mənim üçün hələ qiyasın, yəni, elə evdə varlığı mənim üçün hər şey idi. Və bunları qaçırmışam.